Hər birini salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Deməli, bu günləri sizlərə bu videoda mən DİM-in, yəni bu çıxardığı 20 sınaq kitabından 11-ci siniflər üçün olan sınaq üçün izahlarını vermək istəyirəm. Yenə deyirəm, DİM-in 20 sınaq kitabından 11-ci siniflər üçün olan sınaq üçün izahını vermək istəyirəm. Videoya keçəcəm indi. Video keçməmişdən əvvəl onu deyim ki, artıq deməli, 10 gündən sonra 16 dekabrdan bizim sürət qruplarımız başlayacaq. Sürət qrupları çox mükəmməl olacaq. Həftədə 5 dəfə, hətta daha çox, deyərdim 7 dəfə bizim dərslərimiz olacaq və orada bütün proqram demək olar ki, təkrarlanacaq, öyrədiləcəkdir. Həmin o deməli, sürət qruplarında. Və deməli, 2 ay yarımlıq proqramı əhatə edəcək. Proqramı xüsusi suallar seçiləcək. Hər bölmədən 100-120 dənə xüsusi suallar olacaq. Onları işləməklə siz qısa zaman ərzində nəticələrinizi həqiqətən inkişaf elətdirəcəksiniz. Bunun üçün biz əlimizdən gələni edəcəyik. Bu nömrəyə yazaraq qoşula bilərsiniz, artıq 10 günə başlayırıq. Bir də çoxlu sayda sınaq işləmək istəyənlər buyurub bu nömrəyə yaza bilər. Bizim sınaqlar qrupundan istifadə edə bilər. Yəni sınaq qrupundan çoxluca sınaq işləyə bilər. Keçək bu suala baxaq. Bax, yazıb ki, ardıcıllığın neçə həddi mənfidir? Bax, söhbət mənfi hədlərdən gedirsə, deməli, sən bunu kiçik 0 götürməlisən də. 2n plus 6 bölünsün 5n minus 12. Bax, mənfi nə deməkdir? Mənfi olmaq 0-dan kiçik olmaq deməkdir, əziz şagirdlər. Yəni, ardıcıllığın neçə həddi mənfidir dediyinə görə, mənfi olmaq 0-dan kiçik olmaqdır, 0-dan kiçik götürürük. Onda interval çəkirəm, bərabərsizi həll edirəm. Surəti 0-a çevirən qiymət mənfi 3-dür. Məxrəci 0-a çevirən qiymət isə 12 böl 5. Yəni, 2 tam 5-də 2-dir. Onda bu standart haldır. Plus, minus, plus olacaq da qiymət də verə bilərsən. Məsələn, 3 versən, müsbət. Bu arada, məsələn, 1 versən bu aralıqdan. 1 verəndə məxrəc mənfi, sürət müsbət, mənfi. Burada da mənfi qiymət verəndə hər ikisi mənfidir, mənfi, mənfi verəndə müsbət. Yəni, bir-bir qiymət də verə bilərsən. Və yaxud da standart hal olduğuna görə plus, minus, plus olur. Oldu mənfi 3 ilə 2 tam 5-də 2 arasında. İndi deyir, neçə həddir? Mənfi 3-dən 2-dən 5-də 2-ə qədər. Hə, indi sadəcə çoxunun çaşdığı məqam var burada. Bax, çox gözəl bir sual. Çoxu deyir ki, müəllim, burada mənfi 2 var, mənfi 1 var, 0 var, 1 var, 2 var. Çoxu niyə səhv edir? Deyir, 5 dənə cavabı götürür. Yəni səhv çıxır. Əziz şagirdlər, ardıcıllıqdakı bu n vara, bu n naturaldır. Onu yaddan heç vaxt çıxartmayın. Ardıcıllığın n-i naturaldır. Ona görə bunlar olmaz. Oldu 1 ilə 2, yəni 2 dənə. Diqqətli olmaq lazımdır. Son dərəcə diqqətli olmaq lazımdır. Bax, belə şəkillər. Sonra növbəti sualımıza keçək. Deməli, bu bərabərsizi həll etmək üçün öyrənmişik də bunu, dərs vaxtı öyrənmişik bunu. Məxrəcdəki 3-ü yoxlamaq üçün hər tərəfi 3-ə vururam. Buradakı 3-ü 3-ə vuranda 9. Buradakı ifadəni 3-ə vuranda məxrəcdəki 3 ilə gedir. 7-ni 3-ə vuranda 21. Hər tərəfdən 1 çıxıram. 9-dan 1 çıxanda 8. 2x plus 1-dən 1 çıxanda 2x. 21-dən 1 çıxanda 20. Hər tərəfi 2-yə bölürəm. Hər tərəfi 2-yə böləndə. 20-ni 2-yə böləndə 10. 8-i 2-yə böləndə 4. 4-lə 10. Su. 5, 6, 7, 8, 9. Onda 5, 6, 11, 11, 11, bu da 9, 20, 15, 35 elətdə, 35. Bax, belə, belə bir bərabərsizlik, yəni buraxılışa düşə bilər. Sonra ədədi silsilə, bax, buraxılışa düşə bilər, eynisi düşə bilər. Açılışları yazıram, A1, A1, plus, A5-in açılışı A1 plus 4-dir. A18-in açılışı A1 plus 17-dir. Bərabər 39. Hamısının açılışını yazdım. 3 dənə A1 plus 4, 17. 4 ilə 7. Neçə eləyir? 21-dir. Hər tərəfi 3-ə bölsəm, A1 plus 3-ə böləndə 7-dir. Bərabər 13. A1 plus 7-dir. A8 demək deyilmi? Və salam, elə bizdən də A8-i soruşur da. Oldu 13. Fikir verdi, sadəcə bunların üçünün də açılışını yazdım. A1-in, A5-in, A18-in açılışını yazdım. Bununla da cavabı biz tapmış
olduq, əziz şagirdlər. Sonra yazıb beyin həndəsi silsiləsində, beyin həndəsi silsiləsində bu belə olarsa bunu tapın. Deməli, nə edirsiniz? Tutaq ki, çarpaz vuraq. Çarpaz vuranda, heç çarpaz vurmasan da olar. Məsələn, B4-ün açılışı nədir? B4-ün açılışı B1 vurulsun 2-nün kubudur. Bəs B5-in açılışı nədir? B5-in B1 vur 2 üstü 4-dür. Bərabər 3-də 1. Onda bunlar ixtisar getdi. 2-nün kubunu da 2 üstü 4-də böləndə burada 1 bölü 2 bərabərdir. Yəni burada bir dənə 2 var. 1 bölü 2 bərabər 3-də 1. Buradan da 2 bərabərdir 3-ə. 2 oldu 3. İndi, əziz şagirdlər, gəlin bura. Bunun açılışını yazaq. B8-in açılışı B1 vur 2 üstü 7-dir. B6-nın açılışı B1 vur 2 üstü 5-dir. Bunlar getdi. 2 üstü 7-ni 2 üstü 5-ə böləndə 2-nün kvadratı. O da 2 üçlüsə 3-ün kvadratı 9-dur. Cavab 9-dur. D variant. D variant. M parametrinin hansı ən kiçik tam qiymətində bu bərabərsi həllər çoxluğu mənfi sonsuzluğu, müsbət sonsuzluğu olur. Əziz şagirdlər, yəqin ki, yadınıza gəlir, mən sizə demişdim ki, belə bir qayda var ki, X-ın istənilən ixtiyarı bütün hər bir sonsuz, mənfi sonsuzluğu, müsbət sonsuzluğu. Cümlədə bu sözlərdən birini görən kimi diskriminantı kiçik 0 götürürdük. Yəni, söhbət əgər x-in bütün qiymətlərindən gedirsə, diskriminant 0 olurdu. Bu misalda da bizə deyir ki, bərabərsinin həllər çoxluğu, yəni x-dar, mənfi sonsuzluq, müsbət sonsuzluq olar. Deməli, onda bu ifadənin diskriminantı nə olmalıdır? Kiçik 0. Bunun da diskriminantı 16-4m, kiçik 0. 4m-i də o yana atsam, yəni 16 kiçikdir 4m, 4 kiçikdir m, yəni m kiçikdir 4-dən. Daha doğrusu, M böyükdür 4-dən. İndi yazıb ki, M-in hansı ən kiçik tam qiymətində? M 4-dən böyüdürsə, 4-dən böyük ən kiçiyədədir nədir? 4-dən böyük ən kiçiyədədir 5-dir. Cavab olacaq 5. Və salam. Qudar deyəkdir. Bu şəkildə. Sonra, baxaq. Deməli, əziz şagirdlər, burada nədir? Bu nədir? Tildə, deyir ki, bunu verib bizə silsilə vurğun tap deyir. Bax, B5-in açılışı B1 vur 2 üstü 4, B7, B1 vur 2 üstü 6, B8, B1 vur 2 üstü 7, B10, B1 vur 2-nün kvadratı. Fikir verdiniz? Hər ikisinin açılışını yazdım. B5, B7, B8 və B10. Bu 9-dur, 2 nədir? 9, yəni B10, B1 vur 2 üstü 9, B8, aha. İndi burdan, B1 vurulsun 2 üstü 4-ü çıxartsam, burada 1 qalır, burada da qalır 2-nün kvadratı. Aşağıda B1 vur 2 üstü 7-ni çıxartsam, 1 qalır, plus 2 kvadrat qalır. Fikir verdiniz? Yəni, hər ikisinin açılışını yazdım. Hər ikisinin açılışını yazandan sonra ortaq vuruqları çıxartdım. İndi bunları tərəf-tərəfə böləcəm. Tərəf-tərəfə böləcəm. Böləndə bununla bu gedir, B1-lər də gedir. 2 üstü 4-ü 2 üstü 7-yə böləndə bu gedir. Burada 3 dənəsi qalır. Olur 1 bölü 2 kub bərabərdir. 4-ü də 12-yə böləndə neçə edir? 4-ü də 12-yə böləndə... Yəni, 3-də 1. Bu da çarpaz vursam, 2 kub bərabər 3. Bundan 3-cü dərəcədən kök alanda 2 bərabərdir. 3-cü dərəcədən kök 3. Bax, bu şəkildə 2 bərabərdir. 3-cü dərəcədən kök 3. Bu şəkildə. Gördünüz? Yəni, bunun açılışını yazdım. Tərəf-tərəfə böldüm. Yəni, ortaq vurğu çıxardandan sonra tərəf-tərəfə böldüm. Və salam. Tutar deyək. Növbəti. Bunu yazdıq. Bir bərabərsizliyi həll edin. Əziz şagirdlər, interval çəkirəm.
Surəti sıfıra çevirən qiymət 3-dür. Məxrəci sıfıra çevirən qiymət mənfi 2-dir. İndi qulaq as. Burada tələsmə. Plus, minus, plus yox. Minus, plus, minus. Çünki burada x-ların əmsalları hasili mənfidir. Qiymət də verə bilərsən. 3-dən böyük 5 götür. 3-dən 5 çıxanda mənfidir, bu müsbətdir. Mənfini müsbət edəndə mənfi. 3-dən mənfi 2 arasında, məsələn, 1 götür. Surət də müsbət, məxrəc də müsbət. Mənfi 2-dən kiçik mənfi 5 götür. Surət müsbət, məxrəc mənfi deməli mənfi. Bir-bir qiymət də verə bilərsən və yaxud da x-ların əmsallar hasili mənfi olduğuna görə sağdan mənfi ilə başlayırsan, minus, plus, minus belə davam edir. Bizə lazım idi, böyük bərabər sıfırlar oldu mənfi 2-dən 3-ə qədər. 3-ü alır, mənfi 2-ni almır. Cavab A variantı. 3-ü alır, mənfi 2-ni almır. Çünki surəti sıfıra çevirən qiyməti ödəyir. Burada, əziz şagirdlər, deməli, ümumiyyətlə, x-ın modulun daxilində x varsa, iki hala baxmaq lazımdır. Bir, x-ı böyük 0 götürsən, bir dəfə 2-ci 0. Əgər x-ı müsbət götürsək, moduldan olduğu kimi çıxacaq, olacaq x plus x bölü x kvadrat minus 9. Bu da 2x bölünsün. X minus 3, x plus 3-dür. 2-ci 0. İnterval çəksək. Mənfi 3. Müsbət 3, 0, belə. Bu da standart hal olduğuna görə plus, minus, plus, minus. Və bizə lazım idi kiçik 0-lar oldu. Mənfi sonsuzluqdan mənfi 3-ə birləşsin 0, 3. Amma hələ tələsmə. Sən şərtdə x-i 0-dan böyük götürmüşsənsə, cavabı da bu şərtə uyğun götürməlisən. Yəni, x 0-dan böyüdürsə, cavabda da bunu götürdük 0, 3. Bu birinci hal idi. Keçək ikinci hala. İkinci halda x mənfidir. Əziz şagirdlər, x mənfi olarsa moduldan mənfi çıxır, olur mənfi x plus x bölünsün x kvadrat minus 9. Bu da təbii ki, mənfi üstə x 0, 0 kiçik 0 olur. Bu da mümkün deyil. Ona görə bu hala baxmırıq. Bu hala baxdıq, buradan da cavab 0, 3 çıxdı. Cavab oldu C variant. Bax, bu şəkildə. Sonra növbəti bir ədədi silsiləsində A4 bərabər 9, A4-dür də bu. A4 bərabər 9 olarsa silsilənin ilk 7 həddinin cəmini tapın. İlk 7 həddin cəmi S7 deməkdir. Bizdən əziz şagirdlər S7-ni istəyir və A4-ü bizə verib 9-dur. Hər ikisinin açılışını yaz, cavab çıxır. S7-nin açılışı 2A1 plus 6D bölü 2 vur 7-dir. Onda 2A1-i 2-yə böləndə A1. 6D-ni 2-ə böləndə 3D vurulsun 7. Əziz şagirdlər, A1 plus 3D elə A4 deməkdir. A4 də 9, 7-nin 63 edir. Bu şəkildə, gördünüz? Bu şəkildə. Sadəcə silsilədə açılışı yazırsan, cavab çox rahatlıqla çıxır. Sonra, bax, yazıb bizə 3 kiçikdir x, 3 kiçikdir x, kiçikdir 8. Bir də yazıb, mənfi 6, kiçikdir y, kiçikdir 5 və deyir ki, 3x-i çıx, 2y-i tap. Əvvəlcə 3x-i tapaq. 3x-i tapanda hər tərəfi 3-ə vururam. 3 üçün 9, 3x, 24. Sonra 2y-i tapaq, hər tərəfi 2-ə vururam. 2-ə vuranda, mənfi 12, kiçikdir 2y, kiçikdir 10. İndi 6-6-a yazıb çıxacam. Bunu bunun altına yazıram, mənfi 12. Kiçikdir 2y, kiçikdir 10. 6-6-a yazıb çıxıram. Çıxanda çarpaz çıxacaq. Çünki çıxma qaydası çarpaz idi. 9-dan 10-u çıxıram, mənfi 1 gətirib 9-un altına yazıram. Sonra da 24-dən də mənfi 12-ni çıxıram, bunun altında yazıram. Su, mənfi 36. İndi deyir ki, ən böyük qiymətini tapın. Mənfi 1 ilə 36 arasında ən böyük qiymət 35-dir. Bax, bu cür. Yəni, əvvəlcə bunu 3-ə vurdum, x-ı. Sonra da bu birisini də 2-ə vurdum. 6-6-a yazdım və çıxdım. Çünki çıxanda çarpaz çıxılır. Yəni, hamısın biz bunu dərs vaxtı öyrənmişik. Həm onlayn dərslərimizdə, həm əyani dərslərimizdə. Hamısın öyrənmişik. Deyir ki, ən kiçik tili 3 olan düzbucaqlı paralelepipedin xətti ölçüləri həndəsi silsilənin ardıcıl hədləridir. Deməli, düzbucaqlı paralelepipedin bu formada olur da. Düzbucaqlı paralelepiped bu formada olur və
Bu gördüyünüz düzbucaqlı paralelepipedin, əziz şagirdlər, eni var, uzunluğu, hündürlüyü var. Tutaq ki, bunun ən kiçik paralelepipedin ən kiçik dili 3-dürsə, indi tutaq ki, o birisi nə olacaq? O birisi olacaq, belə deyək də, bu birinci həddi, ikinci hədd, bir də üçüncü həddə. Çünki özü yazı, bax, həndəsi silsilədir. Onda biz B2-ni tapanda B1-i 2-ə vurmuruq mu? B1-i 2-ə vururuq. Onda olacaq 3-2. 2-ni bilmirəm də neçədir. Bəs B3-ü tapanda nə edirik? B3-ü tapanda da B2-ni 2-ə vururuq. B2 3-2-dür. Bunu da 2-ə vuranda 3-2 kvadrat. Artıq 3-ünü də tapdıq. Onda həcm tapanda 3-ü də bir-birinə vurulur. Həcm tapanda hamısını bir-birinə vurursan da xətti ölçüləri. 3, 3, 3. 27 Q-nun kubu bərabər 216. Buradan da Q-nun kubu bərabərdir 216 bölünsün 27. 216 6-nın kubudur. 27-də 3-ün kubudur. 6 böl 3-ün kubu, o da 2-nin kubu. Deməli, onda Q də nəyə bərabərdir? 2-yə. Onda Q 2-dirsə, bu 6-ymış, bu da 12-ymış. Böyük telinin uzunluğu nə oldu? 12. Yəni, çətin görsənə bilir, amma halbuki çox asan bir sualdır. Baxaq buna. İlk N həddinin cəmin verib bizə bu düsturuna və silsilə fərqini tapın. Hə, bax, topluda da bundan var, işləmişdik dərs vaxtı. Deməli, əziz şagirdlər, silsilədə, ədədi silsilədə. Ümumiyyətlə, S1 nə deməkdir? S cəm deməkdir. S1 ilk birinci həddin cəmi deməkdir. Yəni, S1 bir dənə. S2 ilk 2 həddin cəmi deməkdir. A1 plus A2 deməkdir. İndi S1-i tapanda N-ə 1 verəcəm, oldu 7. A1 deməli 7-dir. S2-ni tapanda N-ə 2 verəcəm. 2-nin kvartı 4, 4, 2-ni 8. O da 5-in 10, 18. Onda A1 7 olduğuna görə A2 də nəyə bərabərdir? 18-dən 7 çıxanda 11-ə bərabərdir. A1 ilə A2 tapıldısa silsilə fərqi necə tapılırdı? Silsilə fərqi A2 çıx, A1 olmurdu. 11-dən də çıxanda 7-ni neçə eləyəcək? 4. Deməli, oldu cavab 4. Gördünüz, əziz şagirdlər, yəni SN məlumdursa ədədi silsilədə. S1 A1-dir, S2 də A1 plus A2-dir. Yerinə qoy, sonra oradan istədiyin hamısını tapa bilərsin. Sonra, belə bir bərabərsizlikdir. Hər ikisini həll edib kəsişdirmək lazımdır. Yuxardakını həll edəndə, baxıram ki, bu yuxardakı ifadənin diskriminantı, kökləri mənfi 3 ilə mənfi 1-dir də. Diskriminanta ehtiyacı yoxdur. Kökləri mənfi 3 ilə mənfi 1-dir. Yəni, mənfi 3 ilə mənfi 1-dir. Səbəb, hasilləri 3 eləyir, cəmlərdə x-in əmsalının əksi mənfi 4 eləyir. Onda olacaq x plus 3, x plus 1, böyükdür 0, interval çəkəndə mənfi 3, mənfi 1, plus, minus, plus. Onda böyüklər lazımdır, mənfi sonsuzluq, mənfi 3, birləşsin, mənfi 1, müsbət sonsuzluq. Bu şəkildə əziz şagirdlər. Bunu həll elədi. İndi hələ budur qalıb. 2-ni 9-a çarpaz vuranda 2x plus 3 kiçikdir 18. 2x kiçikdir 18-dən 3 çıxanda 15. X da kiçikdir 7 tam onda 5. Aldığımız cavabları kəsişdirməliyik. Mənfi sonsuzluq mənfi 3. Mənfi sonsuzluq mənfi 3. Mənfi 1 müsbət sonsuzluq. Bu da 7 tam onda 5-dən kiçiklər. 7 tam onda 5-də budur. Bundan kiçiklər də belə. Onda kəsişməsi bura. Mənfi sonsuzluq, mənfi 3. Birləşsin. Bir də bura. Mənfi 1, 7 tam onda 5. Olur belə. İndi yazıb ki, ən böyük tam ədəd, ən böyük tam ədəd 7-dir də. Yəni, bu bizim həllimizdir. Burada ən böyük ədəd 7-dir də. 7 tam onda 5-dən kiçik olan ən böyük ədəd 7-dir. Yəni, hər ikisini həll elədik, sonra da cavabı kəsişdirdik. Burada. Deyir ki, ilk həddi 6, silsilə qurğu 3-də 2 olan sonsuz həndəsi isə cəmini tapın. Bu, sonsuz azalan həndəsi silsilədir. Sonsuz azalan həndəsi silsilədə cəm düsturu bu düsturla tapılırdı. Haradan bildim sonsuz azalan həndəsi silsilədir? Çünki sonsuz azalan həndəsi silsilədə Q mənfi 1-1 arasında dəyişirdi. 3-də 2 olduğuna görə sonsuz azalan həndəsi silsilədir. Onda bizə İlk həddi 6-dırsa, B1-i 6 verib, onda Q-nü də neçə verib? 3-də 2 verib. Gətirib yerinə yazıram. B1-in yerinə yazıram 6,
1-dən də 2-nü 3-də 2-ni çıxanda neçə idi? 1-dən 3-də 2 çıxan 3-də 1. Böləndə tərsini qalxır yuxarı olur 18. Cavab 18. Yəni sonsuz azalan həndəsi silsilənin cəm düsturu. Baxaq buna. Bu heyət işarəsində demişdik ki, birləşdirəcək qayda var idi da. Yadda saxlayın. Bu heyət işarəsidir. Heyət işarəsidir. Bu zaman biz birləşdiririk. Birləşmə. Bu isə sistem işarəsi. Sistem nə deməkdir? Sistem isə kəsişmə deməkdir. Kəsişmə deməkdir. İndi yuxarıda x böyükdür. 3-də bu yəni 2-dir. Mənfi 4 çıxı 3, mənfi 7-dən. Aşağıda da mənfi 2x kiçikdir 4. Hər tərəfi mənfi 2-yə böləndə x böyükdür. Mənfi 2. Ümidvaram düz elədim də. Mənfi 2-yə böləndə işarə dəyişdi. Aha. İndi hər ikisini intervalda qeyd edirəm. Mənfi 7-dən böyüklər. Mənfi 2-dən böyüklər. Deməli, biz dedik ki, əziz şagirdlər, burada çaşmayın. Heyət olanda, bu işarə olanda, baba, bu işarə olanda birləşmə. Birləşmə nə deməkdir? Harda ştırx görürsən, hamısını götürürsən. Birləşmə budur. Nə qədər ştırx var, hamısını götür. Ştırxlar da buradan başlayır da. Yəni, bu kəsişmədir. 2 müsbət sonsuzluq kəsişmədir. Mənfi 2 müsbət sonsuzluq kəsişmə. Bizə birləşmələ. Birləşmə də mənfi 7 müsbət sonsuzluq. Yəni, harda ştırx varsa hamısını götürməlisən birləşmədə. Və onu da deyim ki, deməli, nə deyəcəkdim? Birləşmədə elə bil, məsələn, birin ödədi, birin ödəmədi. Birin ödəyir, birin ödəmirsə birləşmədə götürməlisən. İndi yazıb ki, ən kiçik tam ədədin modulu. Burada ən kiçik tam ədəd mənfi 6-dır. Bunun da modulu müsbət 6-dır. Cavab olacaq müsbət 6. Çünki ən kiçiyinin modulunu istəyir. Aha, bunun sizə yolun deyim, qısa yolun deyim. Əziz şagirdlər, deməli, bir modullu bərabərsizlər necə həll edirdi? Bir dəfə olduğu kimi. Bir dəfədə nə olacaq? İşarə dəyişir, qabağına mənfi atırıq. Məsələn, burada qabağına mənfi atanda 3, işarə dəyişdi, 2x-1, işarə dəyişdi, mənfi 5. Fikir verdiniz? Deməli, sıravi qaydada həll elədik də, bir dəfə olduğu kimi yazdım, bir dəfə də həm işarə dəyişdi, görsünüz, kiçikdir, böyükdür oldu, həm də qabağına mənfi atdıq. Modulun xassəsi belə deyildimi? Bir dəfə olduğu kimi, bir dəfə də işarə dəyişirdi, qabağına mənfi atırdıq. Mən də onu yazmışam. Hər tərəfə 1 əlavə eləsək, 6, 1 əlavəsi mənfi 2, hər tərəfi 2-yə bölsək, 6-nı 2-yə böləndə 3, mənfi 2-ni 2-yə böləndə mənfi 1, oldu belə. Burada da hər tərəfə 1 əlavəsə 2x, böyükdür, mənfi 4, 4, 1 əlavə elədik. X də mənfi 2-yə böldüm, 2. Yəni, mənfi 2 ilə 2 arası. Aha, indi bunları kəsişdirək. Mənfi 2, 2, mənfi 2, 2, budur. Mənfi 1, 3, mənfi 1, 3 də budur. Onda bunların kəsişməsi mənfi 1-2 arası. Yekun cavab mənfi 1 ilə 2 arasındadır. Tam ədədlərin cəmi, bərabəsi ödəyin tam ədədlərin cəmi 0, 1. 1 edir də 1. Cavab. Bir dənə 1 ödəyir. Bax, məntiqlə düşün. X-a 1 verəndə, bəli, bir dənə 1 bunu ödəyir. Bax, X-a 2 versəm ödəməyəcək. Çünki X-a 2 versəm, bura 3 olacaq. Axı, 2 versəm, bir dəqiqə, burada nəsə səhv getdi elə bilmən. Mən nəyi səhv elədim ki, burada? Nə səhv getdi ki? Bir dəqiqə, bax, birinci, bir şey deyim sizə. Bunu ümumiyyətlə ödəyən hansı ədədlərdir? Məntiqlə düşün də. X-a 1 verəndə ödəyir. X-a 1 verəndə ödəyir. 2, 1, 2, çıx 1. 1, 5-dən kiçidir, mənfi 3-dən böyükdür. X-a 2 versəm, ödəyirək. 2, 2-nin 4, çıx 1. 4, çıx 1. 3, 5-dən kiçidir, mənfi 3-dən böyükdür. 3 versəm, ödəməyəcək.
Çünki 6-1, 5-5-dən kiçik deyil. 4-də, ümumiyyətlə, bundan sonrakılar ödəmir. Mənfilərə keçəndə 0 versəm, ödəyir. 0 ödəyir. Mənfi 1 versəm, mənfi 3-1, mənfi 1 də ödəyir. Çünki mənfi 1 verəndə, mənfi 2-1, mənfi 3 modulunu müsbət 3 eləyir və ödəyir. Amma mənfi 2 versəm, ödəmir. Burada mən nəyi səhv etmişəm? Hə, bir dəqiqə. Mənim səhvim nədir? Mən burada heç fikir vermirəm. Burada biz birləşməni götürməliyik, əziz şahidlər. Birləşməni götürməliyik. Mən kəsişməni götürmüşəm. Burada biz birləşməni götürməliyik. Yəni, mənfi 2-2. Elə bil, əslində, birləşməni kəsişməni deyəndə, yəni, bu iki hala baxırsansa, hər ikisini götürməlisən də, birləşməni götürməlisən. Mənfi 1-dən 3-ə, mənfi 1-dən 3-ə. Mənfi 2-dən 2-yə də budur. Mənfi 2-dən 2-yə də budur. Onda bizim birləşməmiz, birləşmə o deməkdir ki, ştrixlərin hamısını götür. Ştrix də buradan başlayır, bura kimi. Deməli oldu mənfi 2-3. Mənfi 2 ilə də 3 arasında mənfi 1 var, 0 var, 1 var, 2 var. Onları aldıq. Deməli onda nə oldu? 2. Cəm 2. Cəm 2. Yəni, hər ikisini ödəyən qiymətləri tapandan sonra birləşməni götürürsən. Birləşmə. Bax, burada sonsuz azalan həndəsi silsilədir. Çünki birinci həddimiz B1-12-dir. B1-12-dir. Q isə 4-də 1-dir. Çünki bax, 12-ni 4-də 1-ə vuranda 3 eləyir. 3-ü 4-də 1-ə vuranda 4-də 3. 4-də 3-ü 4-də 1-ə vuranda 16-də 3. Onda S bərabərdir. B1 bölünsün 1 minus Q. B1 də 12-dir, bölünsün. 1-dən 2-ünü çıxanda, 1-dən 4-də 1-i çıxanda nə inir? 1-dən 4-də 1-i çıxanda 4-də, deməli, 3. O da 12-ni böləndə 4-də 3-ə, 3-də 4-də vururuq. 16. Yəni, gördüyünüz bu, sonsuz azalan həndəsi silsilədir. Və salam. Sonra, bax, nə inəyəcəksən? İnterval çəkirsən. X plus 2-ni 0-a çevirən qiymət mənfi 2-dir. X minus 3-ü 0-a çevirən qiymət 3-dür. İndi burada tələsmə plus minus plus deməyə. Bura müsbətdir, burada müsbətdir, bura mənfi. Səbəb, cüt dərəcəni 0-a çevirənin ətrafı eyni işarə olur. Qiymət də verib görə biləsin. Məsələn, 5 götürsən, müsbətdir. 1 götürsən, kvadrat müsbət, bu da müsbətdir. Amma mənfi 2-dən 2-dir, mənfi 3 götürsən, bura müsbət, bura mənfidir, ona görə mənfi olur. Onda əziz şagirdlər, tam ədədi tapın, bərabərsini ödəyən ən böyük. Hə, burada oldu mənfilər lazım idi, oldu mənfi sonsuzluqdan mənfi 2-yə. Hə, bax, çoxu burada çaşır. Deyir ki, müəllim, bizə kiçik bərabər sıfırlar lazımdır. Mən də mənfi sonsuzluq mənfi 2 götürmüşəm və haqlı olaraq da burada ən böyük qiymət mənfi 2-dir, amma cavab səhv çıxır. Çünki əziz şagirdlər, sıfıra çevrilən bütün qiymətləri götürməlisən. Çünki ifadə kiçik bərabərdir. İfadə kiçik bərabər olduğuna görə ifadəni sıfıra çevirən bütün qiymətlər götürülməlidir. Bax, burada 3 qiyməti bizim bu kiçikdir aralığımıza, yəni mənfi aralığımıza daxil olmasa belə ifadəni, deməli, sıfıra çevirdiyinə görə götürməlisən. Çünki kiçik bərabərdir. Ümumiyyətlə, yadda saxla ki, kiçik bərabər 0, böyük bərabər 0 olanda ifadəni sıfıra çevirən bütün qiymətlər götürülməlidir. 3-ü də götürsün. Onda bizim həllimiz budur. Ən böyük tam ədəd 3-dür. Cavab 3. Bax, onlar imeyini bunun üçün verirlər, çaşdırmaq üçün. Siz də çoxunuz çaşırsınız bəzən. 19-cu sual düşməyib. İndi mən birazdan baxıb deyəcəm sizə 19-u. Nəsə düşməyib, deyəcəm onun həlli. Burada əziz şagirdlər, ancaq cəm düsturunun açılışını yazırsınız. Başqa heç şey yox. S10-un açılışı 2A1 plus 10-1, 9-dir, bölü 2 vur 10. S6 da 2A1 plus 6-1, 5-dir, bölü 2 vur 6, bərabərdir 40. Onda 2 ilə 10 gedir 5. 5-i 2A1-ə vuranda 10A1 plus 45-dir. Burada da 2 ilə 6 gedir 3. Bax, 3-ü 2A1-ə vuranda 6A1 qabağında mənfi var. 3-5-i 15 qabağında mənfi 15 var. Onda 10A1-dən 6A1 çıxanda 4A1, 45-dən də 15 çıxanda 30-dir, bərabər 40. Hər tərəfi, hə, indi hər tərəfi 2-yə bölürəm.
Hər tərəfi 2-yə böləndə olur 2A1 plus 15D bərabər 2. Deməli, biz nə iş gördük? Biz sadəcə S10-un açılışını yazdıq, S6-nın açılışını yazdıq. Sadələşdirdik, bura gəldik. İndi bizdən S16-nı soruşur. S16-nın açılış düsturunu yazsam, 2A1 plus 16 çıx 1, 15D böl 2 vur 16. Bax, biz bu ifadənin açılışını yazıb sadələşdirəndə 2A1 plus 15D-ni tapmışdıq 20-dir. Bu 20-dirsə, 20-ni 2-yə böləndə 10, onu da 16-ya vuranda 160. Deməli, cavab nə oldu? 160. Yəni, sadəcə açılışı yazırsan, cavab özü-özündən çıxır. Baxaq buna. Deməli, yazıb bərabərsizliyinin həllər çoxluğu mənfi 2-5-dir. Ümumiyyətlə, yadda saxla ki, kvadrat bərabərsizlikdə, əgər baş əmsal müsbətdirsə, həmişə belə olur, köklər belə olur. Plus, minus, plus. Yəni, kvadrat bərabərsizlikdə baş əmsal müsbətdirsə, bu cür, plus, minus, plus. Sıfırdan kiçiklər olanda cavab olacaq x1, x2 arası. Sıfırdan böyük olanda mənfi sonsuzluq x1, x2 müsbət sonu belə olacaq. Və bu mənfi 2, 5 arasındadırsa, deməli, bu mənfi 2-dir, bu da 5-dir. Mənfi 2 və 5-dir ki, cavab olur. Onda köklər mənfi 2 ilə 5 tapdıq. Köklər mənfi 2 ilə 5-dirsə, köklər cəmi viyyət düsturuna görə x-in əmsalının əksi deyilmi? Mənfi n plus 1 deyilmi? Onda köklər mənfi 2 ilə 5-i toplayanda nə olur? Mənfi 2 ilə 5-i toplayanda 3 eləyir. Onda n plus 1 bərabərdir mənfi 3, n də bərabərdir mənfi 4. Köklər hasili bərabərdir n-ə. Köklər hasili olacaq mənfi 10, n-də mənfi 10. M-in hasili mənfi 4, mənfi 10, 40. Cavab 40. Gördünüz əziz şagirdlər, yəni deməli nə baş verdi burada? Həmişə gördünüz ki, kvadrat bərabərsizlik verib və kiçik sıfır verib, onda bunlar köklər olur. Mənfi 2 var, burada göstərdim hamısı. Topluda da var, işləmişik, izahını vermişəm. Bu niyə belə düşüb? Bu heç yaxşı olmadı. Buna özüm çəkib həll edəcəm. Özüm çəkib həll edəcəm, narahat olmayın. 23, indi birazdan yazacağım həllini. Bax, bizə AN ədədi silsiləsində A3-ü verib, A7-ni verib və SN-i verib ana benzəmi soruşur. Bax, əziz şagirdlər, A3-ün açılışı A1 plus, A1 plus, nə deməkdir? 2-dir, 13. A7-nin açılışı isə A1 plus 6-dir deməkdir, 29. Belə. İndi aşağıdan yuxarını çıxanda, A1-dən A1 çıxanda 0, 6D-dən 2D çıxanda 4D, 29-dan 13 çıxanda 16, D 4-dür. D 4-dürsə, onda A1 nəyə bərabərdir? 8, 13-dən 8 çıxanda 5. D 4, A1 5. İndi, SN budur. AN kvadrat plus BN. Olarsa A plus B cəmini tapın. İndi əziz şagirdlər, necə edək? Bir dəqiqə, ayın ədədi silsiləsində A plus B cəmini tapın. SN-dir. Gəlin, özümüzdən qiymət verək. Necə qiymət? Əziz şagirdlər, S1 nəyə bərabərdir? Biz demədik ki, S1 A1 deməkdir. Onda gətirib burada N-ə 1 verəndə oldu A plus B. A plus B də neçədir? A plus B. Fikir verin, bax, gör nə qədər gözəl olur, sadə olur. SN, bəx yazmışdıq da buna aid. Demişdi ki, SN, məsələn, S1 nə deməkdir? S1 N-ə 1 verirsən. O da A1 deməkdir. Gətirdim, N-ə 1 verəndə oldu A plus B bərabər A1. A1-də 5 tapmışam, su. Onda A plus B nə oldu? 5. Cavab 5. Və salam. Sonra, növbəti, yazıb sonsuz həndəsi silsilənin hər bir həddi özündən sonra gələn hədlərin cəminin 5 mislinə bərabər. Topluda bu sual da var. Aha, deməli, hər bir hədd özündən sonra gələn hədlərin cəminin 5 mislinə bərabərdir. Məsələn, B1, B2, B3, B4, B5, belə davam edir. Hər bir hədd özündən sonra gələn cəmin 5 mislinə bərabərdirsə, məsələn, B1 bərabərdir. Özündən sonra gələnin cəminin 5 misli, məsələn, B2, B3,
B4 belə davam edir. Bu cəmin 5 mislinə bərabərdir. İndi qulaq asın. Bu silsilənin ilk həddi 3. İlk həddi B1 deməkdir. B1-i 3 verib bizə. Bax bu B2, B3, B4 bunu belə yazacağam. Bunu yazacağam S çıx B1 kimi. Niyə görə S çıx B1 yazıram? Çünki əziz şagirdlər, bax da B1, B2, B3, B4 bu cəm hamısı axırda S deyilmi? Bunların cəmin hamısı. Onda bu B2, B4, B2, B3, B4 bu cəm nəyə bərabərdir? S-dən B1-i çıxmırsan. Bax, mən də onu yazmışam da. Deməli, bu yerdə qalan cəm S çıx B1 deməkdir. Avtomatik buradan 3 bərabərdir, 5 vurulsun. Buradan B1 də 3-dür də, çünki yazıb ki, ilk hədd 3-dür. İlk hədd 3-dürsə, B1 3-dür. Onda B1-in yerinə 3 qoyanda, 5-dən 3 çıxanda, 5-dən yox, S-dən 3 çıxanda olacaq S çıx 3. Bu da S çıx 3 bərabərdir 3/5. S də bərabərdir 3-dən 5-də 3. S-i tapdıq. İndi deyir ki, 3-cü həddini tapın. İndi biz gəlin Q-nü tapaq. S bərabərdir bu 5-də neçə deməkdir? 5-də 18 deməkdir. Bu S bərabərdir sonsuz azalan həndəsi B1 bölünsü 1 minus Q deyil. B1 də 3 olduğuna görə 3-lə 18 gelir 6. Çarpaz vursam 6 minus 6 Q bərabərdir 5. Buradan da 6 Q bərabərdir 1. Q də bərabərdir 6-da 1. Q də oldu 6-da 1. Q də oldu 6-da 1. İndi 3-cü həddini istəyir. 3-cü həddi də B1 vur Q kvadrat deyilmi? B1 3-dür. 3-ü vuracaq 6-da 1-in kvadratı 36-da 1-ə. O da 12-də 1. Cavab 12-də 1. Bu şəkildə. Cavab 12-də 1. Çox gözəl sual idi ha. Topluda buna bənzər biri var. Yəni, əsas burada bu yerdə qalanlar S1 çıx B1 deməkdir. Onu başa düşmək lazımdır. Qalanı rahatdır. Burada əziz şagirdlər, İstəsəz elə sıfırları qeyd edib də tapa bilərsiniz. Məsələn, sıfırlarım qeyd edirəm. Məsələn, sürəti sıfıra çevirən qiymət mənfi 3, x-i sıfıra çevirən qiymət 0, 1-i sıfıra çevirən qiymət 1. Hə, belə yazdım tutaq ki. İndi 1-dən böyük qiymət 5 götür. 5 götürəndə hamısı müsbətdir. 0-la 1 arasında 0,5 qoysam, surət müsbətdir, məxrəc mənfidir. 0-la mənfi 3 arasında, məsələn, mənfi 2 götürsən. Mənfi 2 götürəndə bu modul müsbətdir, bu mənfi 2-dir, bu da mənfi 3 müsbətdir. Mənfi 3-dən kiçik qiymət götürsən, məsələn, mənfi 5 götürsən, bu müsbətdir, bu mənfidir, bu mənfidir, yenə müsbət. Bizə mənfilər lazımdır. Mənfilər oldu 0-1 arası, 0 alır, 1 alır. Amma yenə bayaqçı kimi çaşma, burada mənfi 3-də əlavə olaraq götürəcəksən. Səbəb, mənfi 3 bu aralığa daxil olmasa belə, ifadəni sıfıra çevirən qiymətdir. İfadəni sıfıra çevirir də, kiçik bərabər olduğuna görə mənfi 3 bunu ödüyür. Ona görə mənfi 3-də əlavə götürməlisin. İndi bax, o 2 dənə sual qalmışdı. Ona istəyirəm, gəlin keçid edək, baxaq. 19 belə bir sualdır. Yazıb ki, loqarifma 4 əsasdan 3, sonra x minus 2, sonra da yazıb loqarifma 3-cü dərəcədən kök 3, 64 deyir. Həndəsi silsiləsinin ardıcıl hədləri olası x-in natural qiymətlərini tapın. Əziz şagirdlər, burada gələ bir az loqarifma biləsən yüngülvari. Həndəsi silsilədə belə bir xassə var. Əgər n-lə m-in cəminin yarısı k-ya bərabərdirsə, onda n-lə bm-in hasili bk-nın kvadratıdır. Bu xassə. Yəni, burada bu B1 kimi götürsəm, bunu B2 kimi götürsəm, bunu B3 kimi götürsəm, bax, B2, yəni bu indeksdir 2, 1 ilə 3-ün cəminin yarısı olduğuna görə, deməli, B2-nin kvadratı bərabərdir, B1 vurulsun B3, onda x-2-nin kvadratı bərabərdir, loqarifma 4 əsasdan 3 vurulsun, loqarifma 3 kök 3, 64. İndi bundan sonrası yenidirəm, loqarifmanın xassəsidir. Bu 4-ü, deməli, loqarifma 4 əsasdan 3. Bu 3-cü dərəcədən kök 3 var. Bu qaydadır ki, bu 3 üstü 3-də 1-dir. 3-də 1-in də tərsi 3 qabağa keçir.
64 özü də 4-ün kubudur, o 3 də qabağa keçir, gəlir buna dəyər 9 olur. Loqaritma 4 əsasdan 3-ü, 3 əsasdan 4-ə vuranda o bir-birinin tərsi olduğuna görə hasil 1 oldu. X-2-nin kvadratı bərabərdir 9. Bu da deməli, bizdən görüm nəyi soruşur? Bizdən soruşur ki, X-in natural qiyməti, onda normalda bu cüt dərəcədən kök alanda modul çıxırdı. X-2 bərabər kök alın 3, bir də X-2 bərabər mənfi 3, X bərabər 5, X bərabərdir mənfi 1. Təbii ki, bizdən natural qiyməti soruşduğuna görə cavab 5 olacaq. Natural qiyməti istəyirək. Bax, bu cür. Yəni, həndəsizən xassəsi. Bunun kvadratı bunların hasilidir. Burada da loqaritmanın xassəsidir. Onu biləndə yazacaqsınız. İndi də yazıram 22-ci sualı. 22-ci sualda da, əziz şagirdlər, qrafik belədir. Bayaqları yaxşı düşməmişdi. Qrafik belədir ki, belə, mənfi 3, 2, 6. Bu da fx-in qrafikidir. Bizə şərtdə yazıb ki, fx böyük bərabər 0. Yəni, f funksiyası 0-a bərabər də ola bilər, 0-dan böyük də ola bilər. Bunu ödəyənlər, əziz şagirdlər, müsbətlər lazımdır bizə, müsbətlər. Müsbətlər də bu hissədə, 2-dən 6-ya qədər. Yəni, ümumiyyətlə, yadda saxla ki, qrafikdə x oxundan yuxarı, yəni hansısa bir funksiyanın qrafiki veribsə, x oxundan yuxarılar müsbətdir. Çünki fx y deməkdir. Y-i müsbət olanlar, yəni bu yuxarıda olanlar, o da 2-dən 6-ya qədərdir. 2-dən 6-ya qədərdir. Yəni 2, 3, 4, 5, 6. Bir də yaddan çıxartma, mənfi 3 də buna aiddir. Çünki düzdür, mənfi 3 bu aralığa daxil olmasa da mənfi 3 ifadəni 0-a çevirən qiymətdir. Necə ki, bayaqçı bərabəsində işlədik. Mənfi 3 bu ifadəni 0-a çevirən qiyməti olduğuna görə mənfi 3-ü də götürməlisin. Yəni, böyük bərabər 0-a. Ciddi böyük 0 versəydi, o başqa. Onda cəmin tap deyir. Bundan bu gedəcək. 2, 4, 6, 6, 12, 5, 17. Cavab 17. Bax, belə əziz şagirdlər. Qəşək suallar idi. Bu, sırf bu sınaq xoşuma gəldi. Buradakı suallar qəşək idi. Bu cür hamısının izahını verdik. Dəstək olmağa çalışırıq. Yaxında mövzu izahı da gələcək sizlər üçün. İkinci hissədə mövzu izahı da verəcəm yaxında. Kanala abunə olub yazmağı unutmayın və sürət qruplarına qoşularaq çoxluca həftədə 5-6 dəfə dərs keçməklə bütün bölmələri təkrarlamaq istəyirsə buyura bilərsiniz. Eləcə də sınaq qruplarımıza qoşularaq çoxluca sınaq işləyə bilərsiniz. Sağ olun, salamat qalın, növbəti izahlarda. Görüşənədək.